şəxslərini müraciət edirik Gəncə deputatlarına. Görək bizim Gəncə hadisələrini heç vaxt qabartmadılar, heç bir müzakirəyə çıxartmadılar. İndi gəlmişik, onlara müraciət edək. Bizim balalarımız azad olunmalıdır. Ona görə ki, bizim balalarımız günahsız yerə həbs olunubdur. Günahsız yerə içəndə yatırılır. Gəncə məhbuslarına azaddır. Gəncə məhbuslarına azaddır. Günahsız balalarımız. Balalarımızın azadlığını istəyirik. Heç də istəmirik. Bizim balalarımızın azadlığı yoxdur. Azad eləsinlər Gəncə Gəncə məhbuslarını azad eləsinlər. Başda da Eldar Əhmədov durur. Eldar Əhmədov subut eləsin ki, mənim uşaqları zədə qədər günahı var. Nə Gəncədə olmayıb mənim uşaqlarım, nə İranda olmayıb, heç yerdə olmayıb. Balalarımızı azadlıq istəyirik. Çürüyürlər balalarımız zindanda. Mən Verdiyev doğulu Mahir oğlunun anasıyam. Cənab Prezident, sizdən xahiş eləyirəm, sizdən tələb eləyirəm. Mənim oğlum azad edin. Mənim oğlum ali təhsillidir. Onun gəncliyinə qıymayın. Cənab Prezident, sizdən mən də xahiş edirəm, çox xahiş edirəm. Süleyman Oğralın mən valideyniyəm. Onun 18 yaşında o həbs olunubdur. Onun nə günahı var? Onun gəncliyə qədəm qoymaq vaxtıdır. Ancaq həbsxanada çürüyür. Çox xahiş edirik sizdən. Bizim bu uşaqları azad edəsiniz, günahsız balalarımızı. Hamısı Artıq bir ildən çoxdur biz
yollarda qalmışıq, əziyyət çəkirik, övladlarımız isə həbsxanada. Çox xahiş edirik sizdən, bizim uşaqları azad edin. Bizim uşaqlar Azərbaycanın layiqli övladlarıdır. Çox xahiş edirik. Niyə görə saxlanmadınız? Saxla qardaş, qoymurlar, qaza yoxdur. Nəyə icazə yoxdur? Tam oxunu qarşı. Niyə? Saxla olur deyək. Bilirəm, nəyə görə saxlanmadınız? Mətbuat saxlama icazəniz yoxdur. Tamam, sənin. Vəsiqəm yoxdur, siz pesajınızı almışsınız, ona görə yoxdur. Tamam. Bəli, dövlət tərəfindən alınır. Onsuz canlı yayında narahat olmayın. Saxla olur deyək. Niyə görə saxlamalıyam, Bir dəqiqə saxlamalıyam. Niyə saxlamalıyam, da qardaş?